Bugün səhər saatlarında Bakı-Şəhər, Suraxanı rayonu ərazisində baş vermiş dəhşətli hadisə ilə bağlı bəzi faktlar üzə çıxıb. Ayşən LTT şirkətinin rəhbəri İradə Əliyeva hadisəyə yük avtomobilin səbəb olduğunu bildirib. O qeyd edib ki, qəzada vəfat edənlərin əksəriyyəti yolun kənarındakı dayanacaqda və orada köşkün önündə dayanan şəxslər olub. Bizim avtobuslar qaraj şəraitində saxlanılır, texniki baxış keçirilir. Hər gün səhər sürücülər tibbi müayinədən keçdikdən sonra xəttə çıxırlar. Hadisə vaxtı avtobusu idarə edən sürücü də təcrübəli əməkdaşlarımızdandır. O da xəsarət alıb və xəstəxanaya yerləşdirilib. Avtobusu vuran yük maşınını 19 yaşlı şəxs idarə edirmiş. Pandemiya səbəbdən sərnişin daşıma şirkəti kimi vəziyyətimiz ağır idi. Bu da bir zərbə oldu. Qeyd edək ki, 19 yaşlı yük maşınını idarə edən şəxs saxlanılıb.